Salam uşaqlar. Bugün dərsliyimizin 37, 41, 42 və 46-cı səhifələrini yerinə yetirəcəyik. İlk öncə Azərbaycan dili fənni ilə başlayaq və Azərbaycan dili fənnində bizə belə bir mətn verib. Qızıl balta. Bədii mətndir. Deməli, 1 2 3 4 abzasdan ibarətdir. Deməli, mətnimiz bədii mətndir və 4 abzasdan ibarətdir. Gəlin mətnimizdən tanış olaq. Bir odunçu çay kənarında odun kəsərkən baltasını suya saldı. Deməli, harda oturmuşdu? Çay kənarında. Nə düşdü suya? Baltası. Oturub ağlamağa başladı. Bu zaman oradan keçən yaşlı bir adamın odunçuya yazığı gəldi. Çaya düşüb oradan qızıl balta çıxartdı. Qızıl balta. Budur sənin baltan, deyə soruşdu. Odunçu, bu deyil, dedi. Yaşlı adam sudan əsl baltanı çıxartdı. Yaşlı adam doğru danışdığı üçün qızıl baltanı odunçuya verdi, yəni hədiyyə etdi. Odunçu evə qaydanda başına gələnləri qonşusuna danışdı. Qonşusu ona paxıllıq etdi. Səhəri günü çay kənarına getdi. Baltasını suya atdı. Sonra başladı ağlamağa. Bu zaman yenə də yaşlı adam gəlib sudan qızıl balta çıxartdı. Budur sənin baltan, deyə soruşdu. Odunçu çox sevindi. Bəli, budur, dedi. Amma yaşlı adam onun yalan danışdığını başa düşdü. Qızıl baltanı ona vermədiyi kimi əsl baltasını da sudan çıxartmadı. Deməli, uşaqlar, bu mətn bizə nəyi çatdırır? Yəni, nəyi göstərmək istəyir? İnsan doğru danışmalıdır. Doğru danışmalıdır ki, mükafatı olsun. Yalan danışanın mükafatı olmur. İndi gəlin suallarla tanış olaq. Odunçu baltasını hara salmışdı? Gölə, çaya, dənizə, quyuya. Çaya. Odunçunun baltasını sudan kim çıxartdı? Yaşlı adam, cavan oğlan, özü, qonşusu. Yaşlı adam çıxartmışdı. Yaşlı adam odunçuya nə hədiyyə etdi? Gümüş balta, bürünc balta, qızıl balta, dəmir balta. Ona qızıl balta hədiyyə etdi. Yaşlı adam odunçuya nə üçün qızıl baltanı hədiyyə etdi? Doğru danışdığı üçün, ağladığı üçün, baltasız qaldığı üçün, baltasız suya düşdüyü üçün. Doğru danışdığı üçün hədiyyə etmişdi. Mətndə nədən danışılır? Balta, oraq, mişar, yoxsa bıçaq? Əlbəttə ki, baltadan danışılır. Azərbaycan dilindən bugünkü tapşırığımız ancaq oxuyub anlamadı. İndi gəlin keçək, riyaziyyatdakı tapşırıqları həll edək. Adilin 12 manat pulu var. Neçə manat pulu var? 12 manat. Günayın pulu Adilin pulunun yarısının yarısı qədərdir. Baxın, yarısının yarısı qədər. 2 dəfə 2-yə bölünmə deməkdir bu. İndi deyək ki, 2 sinif yoldaşının cəmi neçə manat pulu var. İndi 12-nin yarısının yarısını tapırıq. 12-nin yarısının yarısını tapırıq. 12-ni 2-yə bölürük. 6, 6-nı 2-yə bölürük. 3. Deməli, Günayın neçə manat pulu var? 3. Adilin neçə manat var idi? 12. İndi ikisinin bir yerdə cəmi istəyir. 12-nin üstünə 3 gəlirik. Eləyir neçə? 15. 15 manat. Elnurun 12 maşın stikeri, bundan 24 dənə çox heyvan stikeri var. Elnurun cəmi neçə stikeri var? Deməli, 12 maşın stikeri, bundan 24 dənə çox. Əvvəlcə heyvan stikerini tapırıq. 12-dən 24 dənə çox. 12-nin üstünə 24 neçə eləyir? 36. İndi 12 dənə maşın, 36 dənə heyvan. Cəmi nə qədər eləyir? Cəmini tapmaq üçün 12 ilə 36-nı toplayırıq. O da eləyir 48. 18 böl 6 ifadəsinə uyğun çıxma əməli hansıdır? Gəlin əvvəlcə 18-i 6-ya bölək. 18-i bölürük 6-ya. Neçə eləyir? 3. Deməli, 18-in içində 3 dənə 6 var.
3 dənə 6 var. Deməli 18-dən 3 dənə 6-nı çıxmalıyıq. 18 çıx 6 eləyir 12. 12 çıx 6 6. 6 çıx 6 0. Cavabımız 0-dırsa, deməli bölmə əməlimiz də budur. Bir rəfdə 17 kitab, ikinci rəfdə bunun 2 qatı qədər. Bunun 2 qatı, yəni 17-nin 2 qatı qədər var. Baxın, bu rəf. Bir rəfdə 17 kitab var. İkincidə 17-nin 2 qatı. 17-nin 2 qatı nə deməkdir? 17 üstə gəl 17. O da eləyir 34. Deməli, ikinci rəfdə də 34-dür. İndi deyir, ikisində cəmi nə qədərdir? 34 ilə 17-ni toplayırıq. 17 üstə gəl 34. 7-nin üstünə 4, 11, 1 yadda. 3-ün üstünə 1, 4, bir də yadda 5. Cəmi 51 kitab. 5-ci sual. Hansı 8 desimetrdən çoxdur? 8 desimetrdən çoxdur. Santimetrlə verib, santimetr, millimetr, santimetr. İndi uşaqlar, 1 desimetr neçə santimetrdir? 10. Deməli, bu eləməlidir 80 santimetr. Bəs millimetrə çevirsəm, 1 desimetr neçə millimetrdir? 100. 8 dənə 100 neyinir? 800 millimetr. Deməli, bizim variantdakı cavablarımız ya 80 santimetrdən böyük olmalıdır, ya da 800 millimetrdən böyük olmalıdır. 50 santimetr 80 santimetrdən kiçikdir. 60 santimetr 80 santimetrdən kiçikdir. 90 millimetr 800 millimetrdən kiçikdir. 85 santimetr 80 santimetrdən çoxdur. Mütləq şəkildə çevirməni eləyib etməliyik bunu. 6-cı sual. Aydanın 50 manat pulu var. Nə qədər pulu var? 50. Qardaşının pulu Aydanın pulunun yarısı qədərdir. 50-nin yarısı neçə eləyir? 25. Deməli, qardaşında 25 manat pul var. Onlar pullarını toplayıb analarına hədiyyə aldılar. Yəni, 50 manatını Aydan verir, 25 manatını da qardaşı verir. İndi onların aldığı hədiyyə neçə manatlıq eləyir? 50, o da 25 eləyir, 75. Deməli, onlar 75 manatlıq hədiyyə alıblar. 7-ci sual. Bir mağazadakı 50 ədəd qısaqol köynəyin 30-u satıldı. Deməli, var idi 50-si, 30-u satıldı. Qalan köynəklər isə 5-5 qutulara yığıldı. Neçə qutu oldu? Deməli, əvvəlcə 50 var idi. 30-u satıldı. Neçəsi qaldı? 20-si. Bu birinci həll. Sonra bax, bu 20-ni 5-5 qutulara bölüşdürdük. Yəni, 20-ni 5-ə böldük. Eləyir neçə? 4. Deməli, bizdə 4 qutu köynək alınır. 8-ci sual. 2 ədədin cəmi 53-dür. Dama, üstə gəl dama, bərabərdir 53. 2 ədəd deyirsə, iradə olaraq dama çəkirik. Bu ədədlərdən biri 12-dir. Yazaq bunun içinə 12. Bu bilinmir neçədir. İndi toplanan cəm. Əvvəlcə bu toplananı tapırıq. Məchul toplananı tapmaq üçün neyinirik? 53-dən 12-ni çıxırıq. Eləyir neçə? 41. Deməli, məchul toplanan neçədir? 41. Məlum toplanan neçədir? 12. İndi deyir ki, bu ədədlərin fərqi neçədir? Yəni, 41 ilə 12-nin fərqi. 41-dən 12-ni çıxırıq. 1-dən 2 çıxmaq olmur. 11-dən 2, 9. Burada da 3 qalır. 3-dən də 1, 2. Cavab eləyir 29. Bu ədədlərin fərqi 29-dur. Həm onluq, həm də təkliklər mərtəbəsi 7 olan 2 rəqəmli ədədi. Deməli, bunu çəkdik. Həm onluğu 7-dir, həm də təkliyi 7-dir. Neçə olur? 77. Deyir, bu ədədi 7-nin 8 qatı qədər azalt. 7-nin 8 qatı nə deməkdir? 7 vur 8. Neçə eləyir? 56. Deyir, 77-ni 56 qədər azalt. 7-dən 6, 1, 7-dən 5, 2. Neçə eləyir? 21. İndi deyir, bu modellərdə hansında 21 verilib? Deməli, burada 2, 2, 22, 1, 4, 14, 3, 3, 33,
2, 1, 1. 21. İndi bizde de ne almıştı? 21. 21 cevabı D modelinde verilmiştir. 10. sualımız cəmi 8 olan iki fərqli toplananın hasili ən çoxu neçə olar? Deməli uşaqlar cəmi 8 deyir. 8'in cəmi nə ola bilər? Gəlin bir baxaq. 0, 8, 1, 7, 2, 6, 3, 5, 4, 4. Deməli 8 bu cür toplananlardan ibarət ola bilər. Cəmi 8 olan iki fərqli toplanan deyir. İki fərqli toplanan deyirsə 4, 4 olanı silirik. Çünki bu eyni toplanandır. İndi bunların hasilini tapaq. 0 ilə 8 eləyir 0. 1 ilə 7 eləyir 7. 2 ilə 6 eləyir 12. Hasilləri ya. 3 ilə 5 eləyir 15. Bizdən də nə istəyirdi? Ən çoxu. Ən çoxu neçə eləyir? 15. O da var A bəndində. Riyaziyyatın məsələləri ilə davam eləyirik. Məsələləri həll etdikcə doğru cavabların üstündən xətt çək. Yəqin ki, doğru cavablar aşağıda bizə verilib. Həmişəki kimi. Şəklə uyğun deyəsən yerinə yetirəcəyik. Deməli, bizə verib burada yağ, mərci, bulgur, şəkər tozu, düyü və un. Deməli, uşaqlar, yağ 19'dur, mərci 16'dır, bulgur 12'dir, şəkər tozu 35 kilogram, düyü 27 kilogram, un da 18 kilogramdır. İndi gəlin suallara cavab verək. Marketdə çəkisi ən çox olan məhsul neçə kiloqramdır? İndi ən çox çəki burada neçə kiloqramdır? 35 kiloqram şəkər tozu. Deməli, ən çox kiloqram olan nədir? Şəkər tozudur. Və neçə kiloqramdır? 35 kiloqramdır. Növbəti sual. Bulgur və mərci cəmi neçə kiloqramdır? Bulgur nə qədərdir? 12. Mərci də 16. 12 ilə 16'nı toplayırıq. Eləyir neçə? 28 kiloqram. Un və bulgur cəmi neçə kiloqramdır? Deməli, un 18'dir, bulgur da 12'dir. 18 ilə 12'ni toplayırıq. O da eləyir 30 kiloqram. Şəkər tozu və düyünün çəkisi cəmi neçə kiloqramdır? Şəkər tozu nə qədərdir? 35. Düyü nə qədərdir? 27. Deməli, 35 ilə 27'ni toplamalıyıq. 35 üstə gəl 27. 5'in üstünə 7, 12, 1 yadda, 3'ün üstünə 2, 5, 1 də yadda 6. İkisi bir yerdə 62. Un və şəkər tozunun çəkisi. Unla şəkər tozunu istəyir. Un 18, şəkər tozu 35. 18 ilə 35'i toplayırıq. 8'in üstünə 5, 13, 1 yadda, 1'in üstünə 3, 4, 1 də yadda 5. Eləyir neçə? 53 kiloqram. Bir şüşə yağ ilə mərcinin çəkisi. Şüşə yağ 19 idi, mərci də 16'dır. 19 üstə gəl 16. 9'un üstünə 6, 15, 1 yadda, 1'in üstünə 1, 2, 1 də yadda 3. 35 kiloqram. 7. sual. Düyü və yağın cəmi neçə kiloqram olar? Düyü nə qədərdir? 27. Yağı nə qədərdir? 19. 27 ilə 19'u toplayırıq. 7, 9, 16, 1 yadda, 2, 1, 3, 1 də yadda 4. Edir 46 kiloqram. Un və düyü. Un nə qədərdir? 18, düyü də 27. 18'in üstünə gəlirik 27'ni. 8 ilə 7, 15, 1 yadda, 1 ilə 2, 3, 1 də yadda 4. Edir 45 kiloqram. Mərci və şəkər tozunun cəmini istəyir. Mərci 16, şəkər tozu 35.
16 üstə gəl 35. 6, 5, 11, 1 yadda. 1, 3, 4, 1 də yadda 5. Edir 51 kilogram. Çəkisi ən çox. Oy. Çəkisi ən çox və ən az olan məhsulun cəmi neçə kilogram ağırlığı var? Ən çox olan nə idi? Şəkər tozu 35. Ən az olan nədir? Bulgur 12. İndi 35 ilə 12-ni toplamalıyıq. 5-in üstünə 2, 7, 3-ün üstünə 1, 4. Ən çoxla ən azı topladıq. İndi tapdığımız cavabları aşağıda da silək. Deməli, 47 var. 53 var. 62 var. 51 var. 45 var. 30 var. 28 var. 46 var. 35 var. 35 var. Deməli, 10 məsələdir və onun da cavabları aşağıda verilmişdir. Sonuncu əyləncəli tapşırığımız. Şəkillərin adlarını cədvəldə soldan sağa, sağdan sola, yuxarıdan aşağıya doğru tapın. Gəlin bunu biraz balacalaşdıraq. Və burada da müxtəlif rənglər götürək. Məsəl üçün, alma qırmızıdır. Qırmızı rəngi götürdüm. Alma. Baxın, bax, burada var. Alma. Bunu bu rəngdən əyləyə bilərik. Alma. Armud. Sarı rəngi götürək. Armud sözünü tapaq. Armud. Hardadır uşaqlar sizcə? De burada. Armud. Bu oldu armud. Nar. Başqa qırmızı götürək. Biraz fərqli qırmızı götürək. Nar sözü. Nar. De burada. Bu oldu nar. Heyva. Heyvanı da biraz çirk sarı götürək. Heyva sözünü tapaq. Heyva. H hərfi burada var. Burada normaldır. Aşağıda H. Heyva. Bu oldu heyva. Üzüm. Üzüm sözü. De buradadır. Üzüm. Ne kaldı bir dənə? Banan. Banan sözünü tapaq. Banan. Gəlin banan sözünü də bu rəngdə eləyək. De. Banan. Bu da oldu banan. Əyləncəli tapşırığımız da yerinə yetirildi. Bugünkü dərsimiz bu qədər. Ümid edirəm ki, tapşırıqları başa düşdük.